dostlar, size de problem olmasın. Yaxşı mı? Size de heç bir problem olmasın. Bu da onların kərimə dövləti. Bugün jurnalist Pərvin Abuşova İran səfirliyi qarşısında İranda həbs edilən soydaşlarımıza dəstək məqsədi ilə tək adamlıq etiraz aksiyası keçirib. Aksiyanı işıqlandıran jurnalistlərə, ələxüsus jurnalist Teymur Kərimova qarşı polis əməkdaşları tərəfindən fiziki zorakılıq göstərilib. Belə ki, polis əməkdaşları jurnalisti yerə yıxaraq mobil telefonunu əlindən almağa çalışıblar. Sözü gedən kadrları təqdim edirik. Ne alırsan telefonu? Hiçbir ses güyü olmaz. Yok, bilmişsin, kanun bilmişsin.